Real Təhlil Beyin Farmasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Bu sadəcə misilsiz və fövqəladə idi. Mən prezidentin dünya mediyası ilə görüşü nəzərdə tuturam. Niyə belə düşündüyümü izah eləyəcəm və siz də əmin olacaqsınız ki, bu sadəcə mətbuat konferansı deyildi. Bəs nə idi? Bu suala cavab verməzdən əvvəl bu kadrlara baxaq. Ön sırada İlham Əliyev və ailəsi olmaqla Xocalıya doğru xalq yürüşləri. Yaxın tariximizin müxtəlif illərində keçirilən belə özünəməxsus ümumxalq ayaqları ilə səs vermələr, dərdin yürüş formatında marafonu, Azərbaycanın bütün dünyaya çağırışları idi. Bir ana harayı idi. O zamanlar biz indi içində yaşadığımız, hətta çox sürətlə adiləşən ilahi qələbədən min illərlə sanki uzaq idik. Bugün qalibik. Azərbaycan Qarabağ münaqişəsini həll edib və Xocalı soyqırımının 29-cu təziyyəsini artıq ənənəvi ağlartıdan, sızlartıdan kənar yad edir. İndi sizə qayıdıram o yerə ki, prezidentin dünya mediyası ilə görüşünün sadəcə mətbuat konferansı olmadığını demişdim. Bəli, bu Xocalı yürüşü idi. Pandemiya şəraitinin bütün tələblərini nəzərə alan İlham Əliyev Xocalı yürüşünü bu formatda keçirdi. 30-dan artıq kütləvi informasiya vasitəsinin, onlarla telekanal və teleagentliyin birbaşa yayımında dünyaya bir Azərbaycan prezentasiyası təqdim edildi. Xocalı yürüşündə 10 minlərlə insanın izdihamı ilə dünya Azərbaycanı bir görürdüsə, bu dəfə 5 gördü, 10 gördü, 100 minlərlə gördü. Bax, buna görə dedim ki, Əliyevin media ilə görüşü adi mətbuat konferansı deyil, özünə məxsus yürüş idi, özünə məxsus marafon idi. İlham Əliyev 10 milyonluq xalqı özünə sığdıraraq, bir rəmz olaraq yenə də irəlidə idi. İlham Əliyev media ilə görüş vaxtını da, artıq 29 ildir ki, fevral yox, qeyri-rəsmi olaraq Xocalı ayı kimi tanıdığımız ayın 26-sı olaraq seçmişdi. Bugün Xocalı soyqırımının 29-cu il dönümüdür. Xocalı soyqırımı Ermənistan tərəfindən Azərbaycan əhalisinə qarşı törədilmiş qanlı cinayətdir, soyqırımdır. Soyqırım nəticəsində 613 mülki şəxs xüsusi qəddarlıqla qətlə yetirilmişdir. Onlardan 106-sı qadın, 63-ü uşaq idi. Xocalı soyqırımını törədənlər hərbi cinayətkarlardır. Onların bir çoxu 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən məhv edilmişdir. Xocalı soyqırımı Ermənistan faşizminin təzahürü idi. Ermənistan faşizmi o vaxt baş qaldırırdı və 92-ci ildən son hadisələrə qədər erməni faşizmi Azərbaycan xalqına böyük zərbə vurmuşdur. Hərbi təhribatlar, terror aktları, dinç əhaliyə qarşı qəddarlıq, şəhərlərimizin, kəndlərimizin atəşə tutulması, eyni zamanda 2-ci Qarabağ müharibəsi dövründə ballistik raketlərlə dinç şəhərlərin bombalanması, bütün bunlar erməni faşizminin təzəhürləridir. Əlbəttə, prezidentin 4 saatlıq media yürüyüşünün təhlili ilə bir analitik mərkəz olaraq biz də məşğul olacağıq. Və bir gün yox, bir həftə yox. Çünki burada səslənən fikirlərin əksəriyyəti Azərbaycanın dövlət siyasətinin yeni gələcək qarşısında anonsları idi. Prezident qələbə Azərbaycanının dünyaya yenilənmiş idarəçilik istiqamətlərini təqdim edirdi. Yeni dünyaya yenilənmiş, bütünləşmiş Azərbaycan platforması səslənirdi. Amma elə qənaətlərimiz var ki, onu tarix üçün məhz bugün bu saat bölüşməliyik. Məsələn, İlham Əliyevin 26 fevral çıxışını dünya mediasına hesabatda adlandırmaq olar. Prezidentin məlumatlandırma, xəbərdar etmə üslubunu, xalqla və bəşəriyyətlə səmimi olmaq xasiyyətini xatırlayaq. Gəlin, 2020-ci ilin sentyabr ayının 26-sı ərəfəsindən başlayaq.
təcavüzkarın cilovlaması məqsədilə başlanan əks əməliyyatdan bir gün əvvəl Azərbaycan BMT-ni xəbərdar etmişdi. Ermənistan-Azərbaycan münaqişəsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməlidir. Azərbaycanın ərazi bütövlüyü heç vaxt danışıqlar mövzusu olmayıb və olmayacaq. Azərbaycanın suverenliyi və ərazi bütövlüyü tam şəkildə bərpa edilməlidir. Dağlıq Qarabağ qədim və tarixi Azərbaycan torpağıdır. Qarabağ Azərbaycandır. Ermənistanın kapitulyasiya etməsindən sonra da prezidentin BMT tribunasının dünyaya müraciət olmuşdu. 27 sentyabr tarixində Ermənistan Azərbaycana qarşı iri miqyaslı hərbi təxribata başlamışdı. Azərbaycanın döyüş bölgəsinə yaxın ərazilərdə yerləşən Tərtər və digər şəhərləri 44 gün ərzində Ermənistan silahlı qüvvələri tərəfindən ağır artilleri atəşinə məruz qalmışdı. Ermənistan döyüş bölgəsindən uzaqda yerləşən Gəncə, Bərdə, Mincəsevir, Qəbələ, Siyəzən və digər şəhərlərə qarşı ballistik raketlərdən istifadə etmişdi. Ermənistan Azərbaycanlı mülkü əhali arasında böyük sayda insan itkisinə səbəb olmaq və onları didərgin salmaq məqsədi ilə ağır artilleriya, ballistik raketlər, ağ fosfor və kasetli sursatlardan istifadə etmişdi. Nəticədə 11 nəfər uşaq olmaqla 94 mülkü şəxs qətli etirilmiş, 400-dən artıq insan yaralanmışdı. Azərbaycan ordusu bunun layiqli cavabını vermiş və ölkə vətəndaşları və ərazisini müdafiə edərək uğurlu əks hücum əməliyyatı başlatmış və işğal olunmuş ərazilərin böyük bir hissəsini azad etmişdi. Hərbi əməliyyatlar zamanı əldə olunmuş qələbə işğalçını təslim olmağa məcbur etmişdi. Azərbaycan və Rusiya prezidentləri və Ermənistanın baş naziri tərəfindən 10 noyabr tarixində üç tərəfli bəyanatın imzalanması nəticəsində Azərbaycanın işğalda olan digər əraziləri də azad olunmuşdu. Müharibə dövründə İlham Əliyevin dünyanın aparıcı media qurumlarına verdiyi onlarla müsahibəni, təkbaşına apardığı informasiya mübarizəsini, bu savaşları xalis qələbə ilə necə başa çatdırdığını da xatırlatmaq olar. Biz o zaman hələ belə bir reportaj da hazırlamışdıq. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev təksə ordumuzun uğurlu əks həmlə əməliyyatına rəhbərlik etmir, həm də diplomatiya, informasiya cəhbəsində döyüşür. Dövlət başçısı sentyabrın 29-undan başlayaraq xarici media orqanlarına 23 müsahibə verib. Bu müsahibələrin coğrafiyası da kifayət qədər genişdir. Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Avropa ölkələri, Ərəb ölkələri, Türkiyə və s. Prezidentin hər müsahibəsi təkcə sual-cavab deyil. İlham Əliyev əksər hallarda qərəzli jurnalistləri susturmalı olur. Çünki İlham Əliyev həm haqlı, həm də güclü tərəfdir. İstənilən halda hər müsahibəyə 1-0 hesabı ilə öndə başlayır. Müsahibələrdən parçalara diqqət edək. Əks həmlə əməliyyatının ikinci günü. Prezident Rusiya bir telekanalının 60 dəqiqə proqramında suallara cavablandırır. Azərbaycan ordusunun elə ilk gündən qazandığı uğurlara kölgə salmaq, onları haralarasa, kimlərəsə bağlamaq cəhdləri ilə bağlı ilk sual prezidentə məhz bu müsahibədə verilmişdi. Cavab isə kifayət qədər açıq və məntiqli idi. Sizin mövqeyiniz aydındır, çox sağ olun. Mümkündürsə lap qısa cavab verin, hə ya yox. İndi cəbhədə Suriyadan olan muzullar varmı? Yoxdur, bu növbəti fake newsdur. Suriyadan heç bir muzlu yoxdur. Bu barədə heç bir fakt, heç bir sübut yoxdur. Bunu erməni təbliğatı ortaya atıb və müxtəlif saytlarda, müxtəlif kütləvi informasiya vasitələrində dövr edir. Buna heç bir ehtiyac yoxdur. Azərbaycanın hazırlıqlı ordusu var. Çox böyük səfərbərliyə ehtiyatı var. Dünən mən qismən səfərbərliyə elan etmişəm. Biz 2 milyon əhalisi olan Ermənistana qarşı 10 milyon əhalidən 10 minlərlə ehtiyatlı olanları orduya çağırırıq. Bizim insan ehtiyatlarına ehtiyacımız yoxdur. Buna görə də bizim özümüzü müdafiə etməyə və təcavüzkarı elə cəzalandırmağa qabilik ki, o bir daha bizim tərəfə baxmağa cəsarət etməsin. Oktyabr, CNN International televiziya kanalına müsahibə. Dövlət başçısı işğaldan azad edildikdən sonra Dağlıq Qarabağın gələcəyinə aydınlıq gətirir, jurnalistin güya erməniləri gözləyən təhlükə ilə bağlı sualını cavablandırır. Ermənistan prezidenti sizin qoşunların Dağlıq Qarabağdan çıxarılması ilə bağlı vaxt cədvəlinin müəyyən olunmasına dair tələbinizin, münaqişənizin Dağlıq Qarabağ Respublikası ilə olduğu üçün onlara təqdim edilməli olduğunu mənə deyib.
O təkid edir ki, Dağlıq Qarabağda ermənilərin min illər boyu yaşadığına görə əhalinin 95%-i ermənilər olub. Siz deyirsiniz ki, Qarabağ Azərbaycandır, lakin etnik ermənilərin qorxularına dair nə deyə bilərsiniz? Əvvəla, bir dəqiqə canım, Azərbaycan hökuməti torpaqları geri götürsə, onlar etnik təmizləməyə məruz qala bilərlər. Mən başa düşürəm, bugün Azərbaycanda minlərlə erməni ölkəmizin müxtəlif şəhərlərində, əsasən paytaxt Bakıda yaşayır. Bizim ikinci ən böyük şəhərimiz olan Gəncəyə hücum üçün ermənilərin istifadə etdiyi uzun məsafəli dağıdıcı mərmilərdən biri olan Smerç erməni qadının evinə düşüb. Beləliklə, bugün Azərbaycanda sülh və ləyaqət içində yaşayan minlərlə erməni var. Lakin bütün azərbaycanlılar Ermənistandan qovulub. Ermənistan əhalisi 99% ermənilərdən ibarətdir. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Erməni prezidenti yenə də yalan deyir. Bugün Dağlıq Qarabağda əhalinin 95% ermənilər deyil, əhalinin 100% ermənilərdir. Çünki orada yaşayan 25% azərbaycanlı əhali Ermənistan rejimi tərəfindən etnik təmizləməyə məruz qalıb. Rejim. 15 oktyabr, Frans 24 televiziya kanalına müsahibə. Jurnalist az qala ittiham edir, prezident isə təmkinini pozmur, Ermənistanın əslində erməniləri təhlükəyə atan oyununu ifşa edir. Lakin Azərbaycan da atəşi davam etdirib, elə deyilmi? Dünya Dağlıq Qarabağdakı Xankəndidə mülki şəxslərin artilleriya atəşinə tutulması görüntülərini görüb. Atəşkəs elan olunandan bəri Azərbaycan tərəfindən bütün artilleriya atəşi dayandırılmışdır. Bu birincisi. İkincisi, biz işğal olunmuş ərazilərdə, istənilən şəhərdə və ya kənddə qəsdən mülki şəxsləri heç vaxt atəşə tutmuruq. Bizim hədəflərimiz yalnız hərbi qurğular idi. Bizim hərbi hədəflərimiz çox diqqətlə müəyyən olunmuşdu. Odur ki, biz yalnız insanlarımızın və əsgərlərimizin həyatına təhlükə olan hədəfləri vururuq. Lakin əfsuslar olsun ki, ermənilər insanların yaşadığı şəhər yerlərində hərbi qurğuları yerləşdirmək taktikasından istifadə edirlər. Biz də özümüzü müdafiə etməliydik. Lakin atəşkəs müəyyən olunandan bəri biz ona sadiq idik. Ancaq Ermənistan atəşkəsi pozdu. Odur ki, biz cavab verməliydik. But since the ceasefire was established. 25 oktyabr, Fox News televiziya kanalına müsahibə. Bu müsahibənin üzərində xeyli dayanmaq olardı. Amma prezidentin cavabları o qədər səlis və tutarlıdır ki, əlavə şərhə ehtiyac qalmır. Təhsil onu demək olar ki, heç bir jurnalist Fox News-un əməkdaşının yerində olmaq istəməzdi. Cənab Prezident, 1994-cü ildə siz müharibədə məğlub oldunuz. İndi 2020-ci ildə siz müharibədə qalib gəlmək üçün müharibəyə yenidən başlamaq istəyirsiniz. Biz müharibədə məğlub olmamışıq. Biz döyüşü uduzmuşuq. Bu da obyektiv səbəblər üzündən olub. Birincisi, Azərbaycanda daxili qeyri-sabitlik var idi. Ermənistan da bundan sui-istifadə etdi. Lakin, cənab prezident, biz bilirik ki, sizin hökumətiniz daxilində insan haqlarının pozulması, söz azadlığının sıxışdırılması ilə bağlı bəzi ittihamlar var. Xüsusilə korrupsiya və həm hökumətdə, həm də bir çox korporativ strukturlarda ailə idarəçiliyi ilə bağlı. Bu ictimaiyyətinizin ya da ictimaiyyətinizin bəzi üzvlərinin, bəzi insanların yol verdiyi qanun pozuntuları hesab olunan hallardan diqqətini yayındırmaq üçün deyil. Xeyr, korrupsiya var və biz buna qarşı mübarizə aparırıq. Biz geniş iqtisadi islahatlar proqramı təqdim etmişik. Son vaxtlarda bir çox insanlar, bir çox hökumət rəsmiləri və yüksək rütbəli rəsmilər korrupsiya ittihamı ilə həbs olunublar. Korrupsiya hər yerdə var və biz bununla mübarizə aparırıq. Ailə idarəçiliyinə gəlincə, mən bir daha sizin öz ölkənizə diqqət çəkmək istəyirəm. Orada mühüm vəzifələri ata və oğul tutmuşdu. Bush ailəsi, Clinton ailəsi, ər və arvad. Kennedy ailəsi və bir çox başqa ölkələrdə. Beləliklə, bu, Amerika Birləşmiş Ştatlarında baş verənlərdən fərqlənmir. Lakin onların hamısı demokratik və şəffaf şəkildə seçilmişdilər. Bəli, xüsusilə Amerika Birləşmiş Ştatlarının Ali Məhkəməsinin qərarı ilə seçilmiş Bush. Siz Amerika siyasətini bilirsiniz, cənab prezident. Bilirəm, mən hazırlıqlı adamam.
Nəhayət 28 oktyabr. Almanya'nın ARD televiziya kanalına müsahibə. Bu müsahibə ilə bağlı sosial şəbəkələrdə də xeyli müzakirələr aparıldı və hələ davam edir. Telejurnalist əslində heç bir əsas olmadan ittihamçı mövqeyində çıxış edir, prezidentin əks sualları qarşısında isə aciz qalır. Bu müsahibədən daha çox bir masterclass kimi də qiymətləndirilə bilər. Yəqin ki, Almaniyalı jurnalist bu dərsi uzun müddət unuda bilməyəcək. Biz orada, bu ərazidə olduqda bir sual ortaya çıxdı. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu rəmzi bir məna daşıyır? Elzas və Lotaringiya sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reynfestfaliya? Bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil. Əsas resurslar da burada Bakıdadır. Bu, ədalət məsələsidir. Bu, milli qürur məsələsidir və bu, beynəlxalq hüquq məsələsidir. Beynəlxalq hüquq və bütün beynəlxalq ictimaiyyət Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Biz ədaləti bərpa edirik və biz BMT Təhlükəsizlik Şurasının 27 il ərzində kağız üzərində qalan qətnamələrini icra edirik. Mən bildiyimə görə, oktyabrın 1-də Azərbaycanda bir nəfər sülh tələb etdiyinə görə həbs olunub. Bəzi insan haqları ekspertləri, müdafiəçiləri deyirlər ki, siz bu müharibəyə həm də xalqı ətrafınızda birləşdirmək, demokratiya və insan haqları ilə bağlı ölkədəki problemlərdən diqqəti yayındırmaq üçün başlamışsınız. Bu, tamamilə yanlış qiymətləndirmədir. Birincisi, mənim həbs olunan hər hansı şəxs barəsində məlumatım yoxdur. Əgər sizdə adı varsa, mənə deyin. Sizdə adı var? Hazırda məndə adı yoxdur, öyrənərəm. Öyrənəndə mənə deyərsiniz. Beləliklə, biz bu sualı etibarsız hesab edə bilərik. Çünki sizdə ad yoxdur və məndə də bu məlumat yoxdur. Diqqətin yayındırılmasına gəlincə, diqqəti yayındırmağa ehtiyac yoxdur. Siz Azərbaycanı demokratiya nümunəsi adlandırardınız? Xeyr, heç vaxt. Siz öz ölkənizə demokratiya nümunəsi adlandırarsınız? Müəyyən mənada bəli. Lakin siz müxalifətin nümayişlərinə qadağa qoyursunuz. Xeyr, belə deyil. Bəli. Nümayiş keçirmək istəyən ekstremist. Adını unutmuşam. Siz onlara qadağa qoydunuz. Mən bu barədə bilmirəm. Demək istəyirəm ki, hətta koronavirus dövründə də etirazlar keçirirdilər. Xeyr, koronavirus dövründən əvvəl idi. Biz nümunə deyilik və özümüzü bu cür göstərmirik. Lakin özlərini sanki belə göstərən ölkələr var. Amma onlar etirazçıları qətlə yetirirlər. Siz sarı jiletlilərin etirazlarında neçə nəfərin qətlə yetirildiyini bilirsinizmi? Bilirsiniz, ondan çox adam qətlə yetirilib. Amma biz Fransa barədə danışmırıq. Xeyr, gəlin Avropa barədə danışaq. Azərbaycan barədə. Xeyr, gəlin özlərini güya demokratmış kimi aparanlardan danışaq. Biz özümüzü elə aparmırıq. Bəli, bizim çatışmazlıqlarımız var. Mən cənab Makrondan bu barədə soruşaram. Lakin etirazçılar qətlə yetirilirlər. Küçədə etirazçıları qətlə yetirilirlər. 10 nəfər qətlə yetirilmişdi. Biz sizin Avropada etirazçılara necə döydüyünüzə baxırıq. Siz onları atlarla döyürsünüz, itləri gətirirsiniz və bu demokratiya hesab olunur. Hazırda gəldiyim ölkə, Türkiyə bu hərbi əməliyyatlarda, bu müharibədə sizin üçün nə dərəcədə əhəmiyyət kəsb edir? Burada Türk əskərləri var idi. Dünən biz onlardan bəziləri ilə söhbət etdik. Onlar Türkiyədən olduqlarını dedilər. Siz əskərlərlə danışmısınız? Bəli. Döyüş meydanında? Xeyr, döyüş meydanında yox. Bəs harda? Bakı şəhərində. Onlar burada, Bakıda döyüşürlər? Xeyr, bununla belə onlar buradadırlar. İndi burada Alman əskərləri də ola bilər. Beləliklə, əvvəldə qeyd etdiyimiz kimi, Prezident İlham Əliyev həm haqlı, həm də güclü ölkənin rəhbəri kimi çıxış edir. Bu bir üstünlükdürsə, digər üstünlük dövlət başçısının əsl peşəkar siyasətçi nümunəsini ortaya qoymasıdır. Beləliklə, İlham Əliyevin medianın sualları qarşısına məhz indi çıxmasını mən prosesləri ardıcılıqlı izləyən, dövlət başçısının xəbərləş prinsipini müntəzəm təhlil edən biri kimi dünyanın kütləvi informasiya vasitələrinə qələbə sonrası məlumatlandırma Əliyevin üslubunda yekunlama kimi anlayıram. Bir maraqlı ştrixdir. Şuşanın məğlub 8 mayının qarşısına Şuşanın qalib 8 noyabrı. Qarakəndin matəm 20 noyabrının qarşısına Ağdamın qayıdış 20 noyabrı ilə çıxan İlham Əliyev Xocalı soyqırımının 26 fevralını da
dünya mediası vasitəsilə bütün planet əslində qələbənin elan edilməsi, regionda, qitədə, dünyada Azərbaycanın yeni yeri barədə təzə dövrün başlaması tarixi kimi təqdim elədi. Əliyev tarixi dəyişir. Sözün həm həqiqi, həm də məcazi mənasında. Bir qeydimdə olacaq. İlham Əliyev müharibənin gedişində verdiyi müsahibələrdə sanki atəş nöqtələri susdururdu. Bu əsl dava müsahibələri idi. Görünməmiş hadisiyə, yəni müsəlman dövlətinin uğur qazandığına şahidlik edən aparıcı ölkələrin kütləvi informasiya vasitələrinin qəzəb və qərəz dolu suallarına sərras cavablar verən prezident təkcə Azərbaycanın milli maraqlarını deyil, həm də savaşın ilk saatından ona siyasi mənəvi dəstək verən qardaş Türkiyə, Pakistan kimi müttəfiqlərinin də mənafələrini müdafiə edirdi. Bütün müsahibələrdə Əliyev misilsiz səbirlə davranır, ayrı-ayrı ağızlardan səslənsə də eyni məkirli məzmuna malik olan sualların yanlışını, əyrisini göstərirdi. Media ilə 26 fevral görüşündə isə artıq biz qalib dövlətə ünvanlanan suallarda başqa hava duyduq. İranlı üstörtülü xanımın altdan verdiyi sualı çıxmaq şərti ilə demək olar ki, prezidentə verilən bütün suallar səmimi, qərəsiz idi. Əliyev müharibə zamanı və ondan sonraki açıq diplomatiyası, səmimi və mərd performansı ilə böyük medianın Azərbaycana, onun liderinə münasibətini müsbəti dəyişmişdi. Belə burdaca Əliyevin qarşısındakı şəxsi sındırmadan utandırmaq, məzəmmət etməklə incitməmək, qadına ehtiramla yanaşmaq, amma bununla yanaşı həqiqətin dürüstlüyün çox vacib olduğunu bir mənalı şəkildə anlatmaq keyfiyyətini qeyd etmək istəyirəm. İranlı jurnalistlə dialoq zamanı Əliyevin tövsiyələri yeni media qanunu ərəfəsini yaşayan Azərbaycan kütləvi informasiya vasitələri üçün də maraqlı olmalıdır. Adım Zəhra Mirzəfəciyan idi. Mehir xəbər agentliyindənəm. Hazırda terrorizm beynəlxalq aləm üçün böyük bir təhlükədir, çağırışdır. Qarabağ müharibəsi zamanı bölgədə terrorçu qrupların olması barədə xəbərlər yayılmışdı. Bu isə bütün region üçün böyük təhlükə deməkdir. Bunun qarşısını almaq üçün kollektiv şəkildə hansı tədbirlər aparılmalıdır? Bununla bağlı Azərbaycan Respublikası tərəfindən nə kimi tədbirlər görülməlidir? Əlbəttə ki, mənim digər sualım da var. How do you see the future of cooperation and relation of Iran and Azerbaijan? Bilmək istərdim ki, İran və Azərbaycan arasında əməkdaşlığın və əlaqələrin perspektivlərini necə görürsünüz? Tarixi mədəni oxşarlıqları olan iki qonşu xalqın əməkdaşlığı regionun sabitliyi və insanların rifahına necə təsir göstərəcək? Thank you so much, Mr. President. Çox sağ olun. Siz də sağ olun. Bir məsələyə aydınlıq gətirmək istəyirəm. Soruşmaq istəyirəm. Siz müharibə vaxtı terrorçu qruplar barədə danışdınız. Dəqiqləşdirə bilərsinizmi? Hansı informasiyalara, mənbələrə, kimə istinad edirsiniz? Və bu məlumatlar hansı ölkələrdən alınıb? Can you give the floor to the lady? Hikmət, bəli, mikrofonu xanıma veririk bir dəqiqə. Actually there were some region ölkələrindən olan müxtəlif xəbər agentlikləri var idi. İcazə verin onların adını çəkməyim. Regional countries. If you let me I do not mention them. Your question is a kind of Sizin sualınız bir növ ittihamdır. Buna görə də bilmək istəyirəm. Hansı mənbəyə istinad edirsiniz? Çünki məlumatı hamı danışar. Amma siz mənə terrorçu qrupların olduğunu deyən xəbərin mənbəyini göstərə bilərsinizmi? Hər halda, sizcə ümumiyyətlə, regionda terrorçu qruplaşmaların fəaliyyətinin qarşısını almaq üçün nə edilməlidir? Hansı regionda? Hansı ölkədə? Siz hansı regiondan danışırsınız? Siz mənə dəqiq informasiya vermirsiniz. Kimisə ittiham etmək asandır. Hətta siz onu sual formasında da təqdim edə bilərsiniz. Amma necə deyərlər dediyinizin arxasında durmaq çətindir. Dediyiniz xəbəri hansı mənbələrə istinad edirsiniz? Əgər desəydiniz, mən daha geniş cavab verə bilərdim.
Okay, anyway, I will be glad oldu. If you answer Mənim my next question. Mənim ikinci sualımı cevaplandırsaydınız şad olardım. İran ve Azerbaycan əlaqələri. Hesab edirəm ki, siz özünüz birinci sualınıza cevap verdiniz. Çünkü bu cür qondarma xəbərlər, hesabatlar mövcud deyil. Hesabat yoxdur. Tək bir sübut yoxdur. Müharibə zamanı terrorçu qrupların iştirakı ilə bağlı heç bir hesabat, dəlil, sübut yoxdur. Bu cəfəngi bir məlumatdır. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Adətən bu cür ittiham dolu suallar digər ölkələrdən olur. Ərazilərin işğaldan azad olunmasında heç bir terrorçu adlandırdığımız insanlar iştirak etməyib. Bu əraziləri Azərbaycan ordusu özü azad edib. Bunun heç bir sübutu yoxdur. Nə yazılı, nə də şifahi. Bu sadəcə olaraq Azərbaycanı ittiham etmək cəhdidir. Bu Ermənistan tərəfindən ediləndə hardasa anlaşılandır. Bunlar ermənilər üçün bəhanə xarakteri daşıyır. Onlar üçün Azərbaycan əskəri tərəfindən məğlub edilməyə etiraf etmək psixoloji olaraq ağırlı məsələdir. Azərbaycan əskəri onları məğlub edib. Onlara təbii ki, bunu terrorçuların etdiyini demək daha asandır. Amma hanı terrorçular? Kimsə terrorçuları görübmü? Kiminsə adını bilirsinizmi? Siz və ya sizin hər hansı bir həmkarınız bizə bir ad verə bilərsinizmi? Ona görə də sizə məsləhətim odur ki, bu məsələ ilə bağlı şairlərlə məşğul olmayasınız. Dediyim kimi, mən çox dərinə getmək istəmirəm. Çünki siz bir xanımsınız və dost ölkədən gəlmişsiniz. Ancaq xahiş edirəm, bu cür şairlər yayılanda daha məsuliyyətli olasınız. Mən əlbəttə bu fikirlərin ardınca İlham Əliyevin, İranın Xarici İşlər Nazirinin adı ilə desək, zərif şəkildə, İranla dost və qardaş münasibətlərimiz barədə söylədiklərindən də həvəslə danışa, Azərbaycan ərazisindən 3-cü dövlətin İrana zərbə endirməsinə izin verməyən bir dövlət başçısına qərəzli, zərərli, hətta zəhərli sual verən üstü örtülü müxbirin fikirlərini ləğv edə biləcəyi kəlmələrlə elə danışardım ki, Şuşanın Gövhər Ağa məscidinin divarları ilə qeyri-rəsmi və ya imam nikahı ilə izdivaca girən fars naxışlarının ruhu belə inciməzdi. Amma mən bunu eləmirəm. Çünki doğrudan da istəyirəm ki, hörmətli İranlı həmkarımızın ünvanına söylənən iradlar peşəkar, sivil, tərbəli olmaq istəyən ümum jurnalistika üçün bir dərs olsun. Həm də etiraf eləyək ki, dünyanın aparıcı media camiyəsində siyasətçilərə, xüsusilə dövlət başçılarına, illa da müsəlman ölkəsinin liderinə açıq rəğbət bildirmək nadir hallarda rast gəlinən hadisələrdir ki, məhz Bakıda biz bunun şahidi olduq. Медиахолдинг «Звезда вооруженных сил России» и медиахолдинг «Большая Азия». Меня зовут Александр Артамонов. Начну с вопроса медиахолдинга. Cənab prezident, mən Rusiya silahlı qüvvələrinin «Звезда» медиахолдингini və «Большая Азия» медиахолдингini təmsil edirəm. Mənim adım Александр Артамонов-dur. Абсолютно миротворцем во время Qarabağskay vayını 23 raza qəvarili. İlk olaraq Başqa Aziyanın sualını verirəm. Çox sadə sualdır. Siz dünyanın gözü qarşısında unikal prezident yaratdınız. Çünki siz Qarabağ müharibəsi dövründə tamamilə sülh məramlı çıxışlar etdiniz. 23 dəfə sülhdən danışdınız. Amma digər ölkədə bu barədə heç bir bəyanat verilmədi. Barcelona'nın Spanish Daily qəzetinin müxbiriyəm. Cənab prezident, hər şeydən əvvəl bizə şərait yaradıldığı üçün sizə təşəkkürümü bildirirəm. Biz keçən ilin dekabrında Ağdama səfər etdik. Bu gözlənilməz idi. Buna görə sizə təşəkkürümü bildirirəm. Mən sizin dil bilginizə diqqət çəkmək istərdim. İspanya siyasətçiləri bunu edə bilmirlər. Təşəkkür edirəm. Aynur Tatırsal, Londonda fəaliyyət göstərən jurnalist. Cənab prezident, dəvət etdiyiniz və bizimlə söhbət üçün çox təşəkkür edirik. Bilmirəm, amma deyəsən siz mətbuat konfransının müddətinə görə dünya rekordunu yenilədiniz. 25 ildir ki, jurnalist kimi fəaliyyət göstərirəm və çoxlu mətbuat konfranslarında iştirak etmişəm. Amma 4 dildə və bu qədər uzun müddət davam edən mətbuat konfransı keçirən prezident görməmişəm. Добрый день, господин президент. Спасибо за возможность лично поинтересоваться вашим мнением по интересующим вопросам. Меня зовут Роман Бачкала, телеканал Интер.
Ukrayna. Xoş gördük, cənab prezident. Bizi maraqlandıran suallarla bağlı sizin şəxsi fikirlərinizi öyrənməyə şərait yaratdığınız üçün sağ olun. İnter kanalı, Ukrayna. Rayonov Azərbaycana, s mojej toçki zreniya, ona obrazcovaya. I s toçki zreniya primenenia voyennih texnologiya. Mən hərbi jurnalist kimi dünyada onlarla münaqişəni işıqlandırmışam. Demək istəyirəm ki, işğal edilmiş Azərbaycan rayonlarının azad olunmasından bağlı keçirilən xüsusi əməliyyatlar mənim nöqteyi nəzərimdən nümunədir. Və yeni hərbi texnologiyaların istifadəsi baxımından, ən əsası dinc əhali arasında itkilərin minimallaşdırılması baxımından. Военные круги украинские активно обсуждали и высоко оценили результаты этой операции. И вот сложилось такое впечатление, может быть ошибочное, вы его, возможно, подкорректируете. Азербайджан bütün dünyaya gösterdi ki, işğal müharibəsi başa çatdı. Və mən əminəm ki, bu əməliyyat bir çox hərbi məktəblərdə dəstliklərə salınacaq. Bu hərbi əməliyyatları Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı da diqqətlə izlədi. Dünyaya Xocalı yürüyüşü əvəzinə, dünya mediasına Xocalı görüşü təklif edən Əliyev bütün həll edici mesajlarını da çatdırdı. Məsələn, Dağlıq Qarabağ münaqişəsi yoxdur. Həm də kökündən yoxdur. Mən sözün kökünü nəzərdə tuturam. Biz bugün ümumiyyətcə Dağlıq Qarabağ ifadəsini də işlətməməliyik. Qarabağ aranlı dağlı Azərbaycanın ayrılmaz hissəsidir. Bu bir əhəmiyyətli yenilik. Dağlıq Qarabağ ifadəsini işlətməyəcəyik. Azərbaycanda da ara bir ağacdələn səviyyəsində taqqıldadılan status məsələsinin qapadıldığı barədə qəti və Türkün sözləri ilə desək, net bəyanat. O ki, qaldı statusa, mən öz çıxışlarımda statusun ünvanını göstərdim və bir də ora qayıtmaq istəmirəm. Status hardadır, onu hər kəs bilir və hesab edirəm ki, Ermənistan üçün və erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirilərsə, o qədər də yaxşı olar. Çünki Ermənistana və erməni xalqına yanlış vədlər vermək lazım deyil. Onları bu günə salan səbəblərindən biri də məhz o idi. Hülya idi, iddia idi, əsassız istəklər idi və bu istəklərə rəvac verən bəzi xarici ölkələrin siyasətçiləri də bax erməni xalqının bu rəzil duruma salınmasında öz rolunu oynadılar. Ona görə status məsələsi ümumiyyətcə gündəlikdən çıxmalıdır. Prezidentin daha bir bəyanatı Azərbaycan ordusunun gələcəyi barədə idi. Əliyev bildirdi ki, bu ordu Türkiyə ordusunun kiçik bir modeli olacaq. Eyni zamanda o da xatırladıldı ki, Türkiyə ordusu NATO-nun ən güclü ordularından biridir. Məncə diplomatik detallarla ehtiyatlı davranaraq bu bəyanatın nə qədər vacib olduğunu ayrıca düşünək. Vətəndaşlıqdan əlavə bir dövlətdaş kimi. Odur ki, İlham Əliyevin cavabını xüsusi soyuqqanlılıqla bölgədəki, dünyadakı prosesləri gözümüzün qabağına gətirməklə dinləyək. Ortaq mərkəzin yaradılması Türk Silahlı Qüvvələrinin Qarabağ bölgəsinə gəlməsi deməkdir. Azərbaycan torpağına gəlməsi deməkdir. Və bu, hesab edirəm ki, tarixi hadisə sayıla bilər və bu bizi çox məmnun edir və qeyd etməliyəm ki, Türkiyə-Rusiya birgə monitoring mərkəzinin yaradılması bizim müştərək, üç ölkənin müştərək qərarıdır. Ermənistan sadəcə olaraq bununla razılaşmalı oldu. Çünki 10 Kasım bəyanat imzalananda Ermənistan o durumda deyildi ki, buna etiraz etsin. Ermənistan, necə deyərlər, öz xayındaydı. Ona görə, əgər başqa bir siyasi və hərbi durum olsaydı, Ermənistan buna etiraz edərdi. Ancaq buna etiraz edə bilmədi və biz də söylədik ki, bu mərkəz Azərbaycan ərazisində yaradılır. Ermənistanın nə əlaqəsi var bu işlərə? Ona görə bu mərkəzin yaradılması, hesab edirəm ki, tarixi hadisə sayıla bilər. Bundan başqa siz də qeyd etdiyiniz kimi mən də söyləmişdim ki, Türkiyədən böyük heyət gəlmişdi, 100 kişidən ibarət, 100 kişidən çox heyət, mayınlardan təmizləmə işləri və təlim kursları aparılmışdır və bu fəaliyyət davam etdirilir.
Bundan sonra müxtəlif sahələrdə, hərbi sahədə işbirliyimiz davam etdiriləcək. Mən müharibə dövründə demişdim ki, və bu hər kəsə bəllidir ki, Türkiyə ordusu dünya çapında ən güclü ordular sırasındadır. NATO'da güc baxımından ikinci ordudur və biz də Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Və artıq bu sahədə əməli praktiki işlərə start verildi. Müharibə dövründə biz yeni təcrübə topladıq. Çünki bizim ordumuz demək olar ki, müharibələrdə iştirak etmirdi və sadəcə olaraq bu sahəyə nəzəri baxımdan necə də yaxınlaşırdı, yanaşırdı. İndi müharibə çox böyük bir təcrübədir və bu təcrübədən biz düzgün nəticə çıxartmalıyıq. Böyük uğurlarımız olubdur. Eyni zamanda müharibə dövründə müəyyən çatışmamazlıqlar da olubdur. Bunu da biz gizlətmirik və müharibə dövründə Ali Başkomandan kimi qəbul etdiyim qərarlar, o cümlədən hərbi personellə bağlı qəbul edilmiş qərarlar məhz onu göstərir ki, müəyyən problemlər də üzə çıxmışdı, amma biz onları həll etdik. Türkiyə-Azərbaycan arasında çox geniş qanunvericilik bazası var. Bir çox sənədlər, anlaşmalar imzalanıb. Onların arasında elə sənədlər var ki, orada qarşılıqlı hərbi yardım məsələləri də təsbit edilir. Çünki buna əmin olmaq üçün bir çox faktorlar, amillər var. Və müharibə dövründə ilk günlərdən, əziz qardaşım, Sayın Cumhurbaşqanının açıqlamaları ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır, bir çoxları üçün bir mesaj oldu, siqnal oldu ki, kənarda durun, müdaxilə olmayın, Azərbaycana mane olmayın. Bu mesajlar idi. Türkiyə Savunma Bakanı Sayın Hulusi Akar, Dışişlər Bakanı Sayın Çavuşoğlu, digər yüksək vəzifəli yetkililər bir mənalı olaraq Azərbaycana dəstək verdilər. Bu, bizə çox böyük siyasi və mənəvi dəstək oldu. Eyni zamanda bütün dünyaya bir siqnal oldu ki, kənarda durun, müdaxilə etməyin. Və bugün də bu davam edir. Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi dünya çapında bir-birinə ən yaxın olan ölkələrdir. Və bizim askəri işbirliyimiz gündən günə möhkəmlənir. Türkiyədən yeni silahların alınması istiqamətində işlər aparılır. Bu haqda mən artıq məlumat verdim və o silahlar yaxın zamanlarda gələcək. Bizim ordumuz daha güclü, daha çağdaş olmalıdır və Türk Silahlı Qüvvələrinin modeli bizim üçün ən məqbul modeldir. Bu istiqamətdə də bərabər çalışacağıq bundan sonra. Məncə artıq nələrsə əlavə etməyə ehtiyac yoxdur. Sadəcə bir xüsusiləşmiş vəziyyətə diqqət çəkək ki, bəyanat dünya mediası üçün verilir və Əliyevlə görüşə gəlmiş kütləvi informasiya vasitələri sırasında hamı NATO-nun Türkiyənin dərdindən dəli divanə deyil. Prezident Xocalı soyqırımı günü keçirdiyi media yürüyüşdə həm də belə bir mesaj verdi ki, qələbə keçmiş üzərindədir. Bu keçmişin tərkib hissəsinə Koçaryan-Sarqisyan tandemi kimi AXC müsavat tandemi də daxildir. Nə qədər qəribə səslənsə də, Azərbaycanın o zamanki məğlubiyyəti bu qəribə erməni-Azərbaycan cütlüyünün birgə əcaib fəaliyyətlər münasibətinin nəticəsi olub. Fədakar övladlarımızın verdiyi cana və qana baxmayaraq, onların bütün fədakarlığı bacarıqsız rəhbərlik nəticəsində ruh rahat edə biləcək hədəfə yetişmədi. Mətbuat nümayəndələri ilə görüşdə bu barədə deyilənlərə az sonra qayıdacağım, amma İcazənizlə burada İlham Əliyevin elə bu həftə şəhid ailələri ilə keçirdiyi görüşdə dediklərini xatırlayaq. Birinci Qarabağ müharibəsində 12 mindən çox şəhidimiz olmuşdur və 4 minə yaxın hərbçimiz itkin düşmüşdür. Ardası 16 min itkimiz olmuşdur və torpaqlarımız işğal altına düşmüşdür. İkinci Qarabağ müharibəsində
Şehitlerimizin sayı müharibənin miqyasına görə həddindən artıq az idi. Halbuki hər bir şehidimizin xatirəsi bizim üçün əzizdir. Hər bir insanın həyatı qiymətsizdir. Ancaq nəzərə alsaq ki, geniş miqyaslı müharibə aparılıb və ilk günlərdən əks hücum əməliyyatı əslində hücum əməliyyatına çevrilmişdir və ermənilərin 30 il ərzində qurduqları istehkamları nəzərə alsaq, 5-6 xətt müdafiə istehkamlarını nəzərə alsaq və bu bölgənin reliefini nəzərə alsaq, tam qətiyyətlə deyə bilərik ki, az itkilərlə biz istədiyimizə nail olduq. Hətta dünyanın aparıcı ölkələrinin hərbi ekspertləri təəccüb edirlər ki, belə az itkilərlə biz torpaqlarımızı işğalçılardan azad etdik. Nəyə görə? Çünki bütün əməliyyatlar planlaşdırılanda ən vacib amillərdən biri itkilərin az olmasıdır. Və hər gün əməliyyat planını təsdiq edərkən bu amil ön plandaydı. Bu haşiyəni ona görə çıxdım ki, Ali Başkomandan Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsindən danışarkən 30 illik müharibənin başa çatmasına yekun vurur. 30 illik nəticəni təhlil edir. Hər dəfə birinci Qarabağ müharibəsində fədakarlığı göstərən, sağlamlığını itirən ləyaqətli vətəndaşlarımızı da layiqincə xatırlayır. Bu dövlətə ailə əxlaqı ilə yanaşan bir dövlət başçısının gündəlik mənəviyyat, abır, namus prinsipidir. Şəhid və qazi ailələrini həmişə xüsusi himayədə saxlayan, onların istənilən probleminin qarşısına şəxsən çıxan birinci xanım Mehriban Əliyevanın bu görüşünü yəqin xatırlayırsınız. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Deməli, söhbət təkcə prezidentdən dövlət başçısından getmir. Onun ailə prinsiplərindən də gedir. Və buradanca yenidən media ilə görüşə qayıdıram. Prezidentin Azərbaycan qələbəsini təhlil edərkən sərras tutduğu bir məqam üzərində dayanaq. Amma əvvəlcə biraz əvvəl toxunduğumuz mövzunu təzə eləyək. 90-cı illərin pərakəndə, pinti, intizamsız vaxtlarını, avtopilota buraxılmış milli taleyimizi yadımıza salaq. Dünənə qədər Sovet İttifaqını vətən sayan şəxslərin bütün səmimi, fədakar, müdafiə reflekslərinə baxmayaraq, bu hələ Azərbaycanın müstəqillik dövründə yetişmiş vətəndaşının xidməti deyildi. Sovet Ermənistanı və Sovet Azərbaycanı 3-4 il əvvəl eyni sosializm yarışında iştirak edir, eyni qabaqçılıq uğrunda yarışırdı 90-cı illərdən yanaşsaq. Qələbə qazanmaq üçün dialektika da dəyişməli idi. Sovet ideyası sıradan çıxmaqdaydı, amma yenisi də yox idi. Küçə azadlığı isə ideya ola bilməzdi. Milli vəhdət, vahid ideya uğrunda o vaxt biz birləşə bilməmişik. İndi isə biz birləşmişik. Bir də ki, nəsil yetişməliydi. Bax, mən bu barədə artıq bir neçə dəfə demişəm. Qarabağı azad edənlərin arasında ən böyük rol oynayan bax, son 17 il ərzində yetişmiş bizim insanlarımızdır. Yaşlı nəslin əlbəttə ki, böyük əməyi var, təcrübəsi və bilikləri. Amma döyüşə gedən, öz sinəsini atəş altına qoyan bax, 17 il ərzində vətənpərvərlik ruhunda tərbiyə almış bizim övladlarımızdır. Hansılar ki, öz canından keçib vətən uğrunda. Bu amillər olan zaman istənilən münaqişə həll oluna bilər. Və digər amillər təbii ki, var. İqtisadi inkişaf və s. Amma əgər bu amillər yoxdursa, heç bir münaqişənin, dondurulmuş münaqişənin həlli mümkün deyil. Bu bəyanatın bir mənası da bilirsiniz nədir? Əliyev qələbənin şəxsən Azərbaycan və Azərbaycanlıların mənəvi mülkiyyəti, mənəvi əmlakı olduğunu diqqətə çatdırır. Bu bəyanat da bütün dünya üçündür. Yəni, Qarabağın qaytarılması, işğaldan azad edilmiş ərazilər Azərbaycanın müstəqiliyini möhkəmləndirəcək. Müqayisə üçün deyək ki, Ermənistan Qarabağı və ətraf rayonları işğal edəndə elə öz müstəqiliyini də itirdi. Ona belə bir əcaib hədiyyə bəxş edənlər əvəzində onu vasala çevirdilər. Azərbaycan isə işğaldan azad etdi, geri aldı və müstəqiliyini qüvvətləndirdi. Yeni reallıq isə həm də yeni Azərbaycandır. Onun yeni obrazı,
etiraf edilen uca mövqeydi. Biz yeni reallıq yarattık ve indi herkes bu reallıqla barışmalıdır, hesablaşmalıdır ve bizim için yeni dövr başlayır ve post müharibə dövrü bir çox ölkələr üçün də çətin dövr olub. Amma artıq müharibədən sonra bir neçə ay keçir və biz görürük ki, post müharibə dövrü də bizdə çox rahat keçir. Bu da çox böyük cəmiyyətimizin üstünlüyüdür, xalqımızın böyüklüyüdür. Və bugün məhz bu ideyalar uğrunda biz yenidən birləşirik. Yeni ideyalar uğrunda Qarabağı necə bərpa edək, köçkünləri, keçmiş köçkünləri necə o torpaqlara qaytaraq və elə bir qüdrətli bundan sonra dövlət yaradaq ki, heç kim, heç vaxt bizə qarşı heç bir təhribat törədə bilməsin. Media marafona mən müharibənin əvvəlindən başlayan informativ ideoloji Əliyev üslubunun növbəti mərhələsi, hətta yekunu tək yanaşdığımı qeyd elədim. Bu prosesi gələn işğal altından çıxmış yaşayış məntəqələrimizin dağıntı və xarabalıqlarının faciəvi görünüşünü avtomobilin pəncərəsindən dünyaya çatdıran liderin xüsusi stand-up'larını da əlavə edək. Dünya mediasına 4 saatdan artıq cavab verən prezident onların görüşü üçün əlverişli mühit zəmin yaratmışdı. Bu toplantıya gələnlər ya öz gözləri ilə, ya da prezidentin maşınının pəncərəsindən erməni vəhşiliyini görmüşdülər. Ermənilərin faşist təbiyyətinin pəncə izlərini görmüşdülər. İndi artıq əksəriyyətdə belə bir sual var. 30 il əlində saxladığı torpaqları, evləri, küçə və prospektləri viran qoyan, darmadağın edən, xarabalıqlara çevirən Ermənistan indi yenidən nə istəyir? Onlar 30 il ərzində Azərbaycana sadəcə maniakal nifrət etdikləri nümayiş etdirdilər. Bütün dünya, hətta ən yaxın müttəfiqləri belə başa düşdü ki, Ermənistana torpaq yox, işğal lazımdır. Səbəbi yoxdur. Bu, xəstəlikdir. Erməni xalqı Koçaryan-Sarqisyan tandeminin, Paşinyan mütləqiyyətinin fəsadlarını anlaya biləcək qafada deyil, onların beyni zəhərlənib. Azərbaycanın siyasətində hər kəsin anlaya biləcəyi sağlam məntiq var. Məsələn, Ermənistan bütün beynəlxalq layihələrdən ona görə təcrid edilmişdi ki, Azərbaycan ərazilərini işğalda saxlayırdı və oraları boşaltmırdı. İndi artıq münaqişə bitib və Azərbaycan bəyan eləyir ki, Ermənistan da ağlını başına yığaraq 3 üstəgəl 3 formatına qoşula bilər. Ermənistan isə hələ ki 30 ildə adət etdiyi zərərli vərdişlər sistemindən çıxa bilmir. Və bu respublikanın tərəqqi və inkişafa, 4-cü sənaye inqilabının yaratdığı yeni reallıqlara kini var, nifrəti var. Beynəlxalq siyasi cahillikdən əziyyət çəkən İrəvanın müxalifətinin davranışı göstərir ki, bu güruh başını hələ ki 80-ci illərin kustar narazılıq tendensiyalarının edam kötüyünə qoyaraq Çavuşesqunun qətl yuxularını görür. Paşinyanı və arvadını divara söykərək gülləliyir rəmzi olaraq. Hələlik rəmzi olaraq. Ermənistan yenə də böyük, faciəvi səfər həvəsindədir. Orada bəzilərinə elə gəlir ki, məğlub olan Paşinyandır. Amma bu belə deyil. Məğlubiyyətə köhnə erməni siyasəti uğrayıb. Koçaryan da, Sarkisyan da, Ter Petrosyan da. Revanşizm meyillərini nümayiş etdirən ermənilər məğlubiyyətə düçar olub hamılıqla. Hazırki əhval-ruhiyyə qapısından çoxlu top buraxmış bir komandanın əsəbləşərək rəqib meydançasında cummasını xatırladır. Ermənistan belə olan halda yeni qollara hazır olmalıdır. O qollara ki, dəmir yumruq tutmuş əllərdə bitir. Milli maraqlarını təmin edən Azərbaycan isə dünya üçündə yararlı olmaqda davam, planetar faydalı şəmsalını, BMT-nin nüfuzlu üzvü, qoşulmama hərəkatının lideri kimi tam yeni dünya görüşü və təfəkkürü ilə təqdim edir. Ona görə də media marafonunu bu baxımdan həm də qoşulmama hərəkatı rəhbərinin hesabatı saymalıyıq. Pandemiya ilə mübarizədə vaksin diplomatiyasından istifadə edərək yoxsul ölkələrin günahsız insanların ölümünə səbəb olan bir sıra güclərin ünvanına məhz Bakıdan qoşulmama hərəkatının paytaxtından səslənən sədr çox haqlıdır. Поднимали на международном уровне и в том числе в качестве председателя движения неприсоединения. Bununla əlaqədar onu qeyd etmək istərdim ki, bizim beynəlxalq səviyyədə, o cümlədən qoşulmama hərəkatının sədri kimi təşəbbüsümüzlə BMT Baş Assambleyasının COVID-19-na həsr edilmiş xüsusi sessiyası keçirilib. 150-dən çox ölkə bu təşəbbüsü dəstək elədi.
sessiya ötən ilin dekabr ayında keçirildi. Mənim orada səsləndirdiyim tezislərdən biri vaksinlərin dünya ölkələri arasında ədalətli bölgüsüydü ki, bu məsələdə proteksionizm millətçiliyi olmasın. Lakin təəssüf ki, tam başqa mənzərə gördük. Görürük ki, hətta müttəfiqlər arasında da ciddi problemlər yaranır. Kimin neçə vaksindən istifadə etməsini və kimin kimə nəyi yarımçıq verməsini hesablamağa başlayırlar. Ona görə bu vəziyyət bir daha göstərir ki, həmrəyliyi barədə bu bəlaya qarşı, birgə mübarizə barədə bütün bəyanatlara baxmayaraq, praktikada tamamilə əks vəziyyət görürük. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada. Mən bu barədə demişəm. Belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərlik, insan haqları, demokratiya tərəfdarları kimi çıxış edir. Praktikada isə milyonlarla insanın, yoxsul ölkələrdə yaşayan və buna imkan olmayan insanların hüquqlarını tapdalayırlar. Но им до этого дела нет. Они на словах выступают за равенство, за права человека, за демократию, а на практике ущемляют права миллионов людей. Тех людей, которые живут в бедных странах и которые не могут себе позволить. Hətta bu insanların imkanları olsa belə, sadəcə onlar üçün əl çatan deyil. Bu yerdə istərdim Ermənistanın Azərbaycanın təşəbbüsü ilə BMT-nin pandemiya ilə bağlı xüsusi toplantısına qatılmaqdan imtina etməsini xatırlayaq. Beynəlxalq media kör deyil axı. O, Ermənistanın və Azərbaycanın bəşəri dəyərlərə münasibətini görür. Az çox düşünmə imkanı olan kəs anlayar ki, pandemiya əleyhinə dünya toplantısından imtina edən, demokratik yolla hakimiyyətə gətirdiyini iddia edən liderini divara söküyüb gülələməklə hədələyən təfəkkür minalanmış ərazilərin xəritəsini təqdim etsə, təəccüblü olardı. Azərbaycan ona minalanmış ərazilərin xəritəsini təqdim etməkdən boyun qaçıran Ermənistanın dırnaqarası əxlaqı fonunda nümunəvi yanaşması ilə də seçilib. Baxın, biz nə təklif edirik? Ermənistanın dağıntılar və xarabalıqlara çevirdiyi Qarabağda rəqəmsal şərtlərin hökm sürəcəyi ağıllı ərazi, bərpa olunan enerjinin qüvvədə olacağı yaşıl məkan, əslində işğaldan azad olunmuş ərazilərlə eyni vaxtda Dünya Birliyi Ermənistanı İsti izlərlə yaxalamalı və cəzalandırmalı idi. Hər hansı arayışsız, filansız. Çünki Cəbrayıldan Ağdama, Laçından Kəlbəcərə hər yer əşyayı dəlildir. 907-ci düzəlişə ədaləsizcəsinə layiq görülən Azərbaycanın haqqıdır ki, Ermənistana ən ağır sanksiyalar tələb eləsin. Bütün dünya erməni faşizminin əsl real sifətini gördü. Biz əlbəttə ki, bütün dəmiş ziyanı hesablamalıyıq. Və hesablayırıq. Mənim göstərişimlə indi Azərbaycanın müvafiq qurumları video, foto çəkilişləri aparırlar, dron çəkilişləri aparılır və bütün dəmir ziyan hesablanacaq, bütün dağılmış evlərin protokollaşdırılması, pasportlaşdırılması işlərinə start verilibdir ki, vətəndaşlar fərdi qaydada dəmir ziyanın ödənilməsi üçün beynəlxalq məhkəmələrə İlk növbədə Azərbaycan və sonra beynəlxalq məhkəmələrinə müraciət etsinlər. İkinci mərhələdə artıq bu sahədə də işlər başlanıb, müvafiq sənədlər imzalanıb. Bu sahədə buna oxşar münaqişələrdə dəymiş ziyanın hesablanması üçün təcrübəsi olan beynəlxalq şirkətlərlə də sənədlər imzalanıbdır. Onlar yaxın gələcəkdə Azərbaycana gələcəklər. Əlbəttə ki, onlar özləri tədqiqatlar aparacaqlar, ancaq biz də onları lazım olan materiallarla təmin edəcəyik. Bu, beynəlxalq şirkətlərin bu sahədə təcrübəsi var və dəymiş ziyanın ödənilməsi, təzminatın ödənilməsi üçün əlbəttə ki, beynəlxalq məhkəmələrdə iddialar qaldırılacaq. Eyni zamanda, bizim təbii resurslarımızı icazəsiz istismar edən xarici şirkətlərdə məsuliyyətə cəlb ediləcək. Bildiyiniz kimi, azad edilmiş torpaqlarda bizim qızıl mədənlərimiz vəhşicəsinə istismar edilirdi. Bu, beynəlxalq cinayətdir və artıq bu cinayəti törədmiş bəzi qurumların məsuliyyətə cəlb edilməsi üçün İlkin hazırlıq işləri aparılıb. Mən bu məsələ ilə bağlı bir-iki dəfə öz sözümü demişəm. Bir də demək istəyirəm ki,
ya bu şirketler bize təzminat ödeyecekler, kompensasiya verecekler, ya da ki mahkemeye gidecekler. Ve mahkemeye getdikleri takdirde hem tam eminim ki mahkemede onlar uduzacaklar, eyni zamanda dünya miqyasında biabır olacaklar. Çünkü başka ülkede kanunsuz işlerle meşgul olmak, kanunsuz sahibkarlıkla meşgul olmak, o ülkenin təbii servetlerini talamak cinayet sayılır. Ve bu şirketlerin beynəlxalq reputasiyasına da çok ciddi ziyan deyəcək. Bununla paralel olarak bizim meşə fondumuzda məhv edilib 54 min hektar meşə ermənilər tərəfindən qırılıb, dağıdılıb. İşğala qədər bizim meşələrimizin ümumi həcmi 220-230 min hektar idi. 54 min hektar kəsilib, dağıdılıb və onlar ondan müxtəlif məlzəmələr istehsal ediblər. Bildiyimə görə orada parket biznesi də çox geniş vüsət almışdı. Xarici şirkətlər də burada iştirak ediblər. Yəni, bütün dəmir ziyan hesablanacaq. O cümlədən bizim torpaqlarımızdan qanunsuz şəkildə istifadə edən şirkətlərlə cərimələndiriləcək. Azad edilmiş torpaqlarda ancaq taxıl altında 100 minə yaxın hektar torpaq var idi. Onlar qanunsuz istismar edirdilər və gəlirlər götürürlər, onu da hesablayacaq. Bu işin bir tərəfi. Əliyev beynəlxalq mühitdə ikili standartların söz sahibi olduğunu həmişə söylüyor. Elə bu media marafonda da ərazi bütövlüyümüzün bərpası üçün güc amilinə əl atmağımızın bir səbəbinin də çoxdan dişsiz ahıllar klubuna çevrilmiş beynəlxalq təsisatların məsələni uzatması olduğu qeyd edildi. Buna görə də Azərbaycan beynəlxalq məhkəmədə onu gözləyə biləcək problemləri də dünya mediası qarşısında bəyan edir. İlham Əliyevin medianı öz köməkçisi, ictimai nəzarəti isə fəaliyyətinin mühüm bir elementi adlandırmasını unutmayaq və hesab edək ki, Azərbaycan lideri indi həm də beynəlxalq media köməkçilərinin yardımına bir bağlayacaq. Potensial beynəlxalq köməkçilərin sayı isə doğrudan da çoxdur. İndi nə dərəcədə beynəlxalq məhkəmələrdə buna reaksiya veriləcək, o işin ikinci məsələsidir. Burada əlbəttə ki, əsas məsələ obyektivlikdir. Əgər obyektiv yanaşma olsa, əlbəttə ki, onlar bu təzminatı ödəməli olacaqlar. Biz eyni zamanda beynəlxalq praktikaya da nəzər saldıq. Xarici İşlər Nazirliyinə tapşırıq verildi və artıq bu günlərdə mənə məlumat verildi. Presedentlər necə olub? Bu presedentlər var. O qədər də çox deyil, amma var. Və burada əlbəttə ki, hər bir presedent biz tərəfdən təhlil edilməlidir. Bunun deməli, təməlində nələr dayanır? Obyektivlik, yoxsa ki, siyasi sifariş? Çünki sir deyil ki, beynəlxalq məhkəmə sistemi də siyasi təzyiqdən azad deyil və bəzi hallarda siyasi sifarişlər də yerinə yetirilir. Ona görə hər şey bundan asılı olacaq. Hər halda biz öz üzərimizə düşən missiyanı yerinə yetiririk və yaxın zamanlarda dolğun hesabat hazırlanacaqdır. Azərbaycanın liderinin şəxsən qəbul etdiyi media tur öz qələbəsini dünyaya elan edən tərəfin rahat və arxayın, amma olduqca qəti duruşunu nümayiş etdirdi. Ermənistan ordusunu remont etmək istəyən matalistlərə də, revanşistlərə də, öz iqtidarsızlığını İskəndər raketinin qalxmaması ilə əlaqələndirməyə çalışan Paşinyana da açıq səsləndi. Dəhşətlər muzeyi olan Xocalı soyqırımının anım günü Ermənistanın Gəncə, Tərtər və Bərdənin dinç sakinlərini atəşə tutmasının, müharibədən sonra isə minalanmış ərazilərin xəritəsini təqdim etməməsinin və nəticədə yenə də ilk növbədə mülki şəxslərin həlak olması faktlarının vurğulanması dünya mediası qarşısında gerçək erməniçiliyinin nümayişini hesablanmışdı. Ermənistanda kimin hansı mövqeyi iddia etməsinin mətləbə dəxli yoxdur. 10 noyabr bəyanatı, kapitulyasiya faktı, alın yazınızı deməkdi bu. Alın yazınızı düz oxuyun deməkdi bu. Ermənistanın məğlubiyyəti yalnız Ermənistanın və onların bir ovuc tərəfdarının məğlubiyyətidir. Azərbaycanın qələbəsi isə bütün dünyaya, tərəqipərvər dünyaya, planetar, bəşəri dəyərlərə məxsusdur. Dünyanı Füzuli Hava Limanının
beynəlxalq olması maraqlandırır. Naxçıvanın mühasirədən çıxması ilə bölgənin əl-qolun açılması maraqlandırır. Ukrayna kimi yaxın tarixin nüvə dövləti Azərbaycanın Şuşa hərb dastanını tədris vəsaiti kimi qəbul edir. Və təkcə Ukrayna mı? Amerika Birləşmiş Ştatlarında Ali Başkomandanın başçılığı altında xüsusi təyinatlarımızın Şuşa zəfəri öyrənilir. Azərbaycan Prezidenti bu media forumla dünyaya bir daha barış, sülh mesajı verdi. Biz düşmənçilik səhifəsini çevirməyə hazırıq. Amma revanşizm heç bir halda olmamalıdır. Hazırda azad etdiyimiz Şərqi Zəngəzurda sərhəd xidməti var. Ordu yoxdur. 20 kilometr yol Azərbaycan ərazisindən keçir. Plakat da asmışıq. Azərbaycana xoş gəlmisiniz. Statın sonu. Bu yol Ermənistandan keçir və bu yoldan istifadə edən ermənilər Azərbaycan dövlətinin sərhədçilərinin, Azərbaycan dövlətinin vətəndaşlarının bu ərazidə olması ilə barışmalıdırlar. Barışmağa məcburdurlar. Azərbaycana xoş gəlmisiniz. Və yerə gəlmişkən, Azərbaycana xoş gələnlərə aiddir bu slogan. Xoş olmayanda Azərbaycan özünün dəmir yumruğunu göstərir. Beləliklə, media marafonun ilkin təhlilini bitirək. Növbəti günlərdə bu mövzunu Real Təhlil İnformasiya Mərkəzi mərhələlər üzrə araşdıracaq. Çünki söhbət yeni dövrün Azərbaycanın gələcəyinin konturlarının müəyyənləşdirildiyi böyük platformadan gedir. Biz bu toplantıdan tam başqa vətəndaşlar olaraq çıxmalıyıq. Prezident plankanı çox qaldırdı. Gərək ayaqlaşmağa çalışaq. Ona görə də son sözü verilişin müəllifi olaraq mən deməyəcəm. Ana harayı deyəcək. Ona görə ki, media marafonun ünvanı Xocalı idi. Ana harayı idi. Milli qəhrəman İlqar İsmayılovun anası Fatma Qocayevanın prezidentə dediklərinə qulaq asaq. Bu həm də duadır. Salamat qalın. Hörmətli cənab prezidentimiz, mən birinci Qarabağ müharibəsinin şəhid milli qəhrəmanı İlqar İsmayılovun 90 yaşlı anasıyam. Mən bütün şəhidləri öz evladım hesab edirəm. Ona görə də bütün şəhidlərin valideynləri adından, öz adımdan sizə minnətdarlıq bildirmək istəyirəm ki, siz Qarabağın azadlığını o sevinci bizə yaşatdınız. 30 il gözləsək də o həsrətdən bizi qurtardınız. Bu, böyük fəxirdir. Şəhid ailələri də, şəhid valideynləri də bunun üçün sizə minnətdardır. Şəhidlərin də ruhu şad oldu, torpaqda rahat uyudular. Onu da qeyd edim ki, siz Şuşanın azad olmasını elan edərkən, Şuşa, sən azadsan deyərkən, elə bir Azərbaycanlı tanımıram ki, onun gözündə sevinç yaşı olmasın. Bu bizim fəxrimiz oldu. İndi Azad Şuşa, Laçın azad olandan sonra o dağlara baxıb deyirəm, orada bitən qırmızı lalələr sizə qurban olum. Sizin rənginiz qırmızıdır ona görə ki, o igitlərin qanından su içmişsiniz. İndi prezidentimizin sayəsində, şəhidlərin qanı bahasında torpaqlarımız azaddır, Şuşa da, Laçın da bizimdir. Bizim şəhidlərin ruhu bir də ona görə şaddır ki, siz, cənab prezident, şəhid ailələrinə böyük qayğı ilə yanaşmışsınız. Onların hər bir ehtiyacını çox həvəslə ödəyirsiniz. Bugün bizi bura dəvət edib, ehtiyacı olan şəhid ailəsinə ev bağışlamaqla yenidən öz qayğınızı qeyd edirsiniz. Göstərirsiniz, xalq bunu çiynində duyur, hiss edir ki, biz prezidentin himayəsindəyik. Mən onu bir dəfə də çıxışımda qeyd etmişdim ki, heç kəs qorxmasın ki, gedib şəhid olaram, ailəm baxımsız qalar. Bizim prezidentimiz hər cür şəhid ailələrinin qayğısı ilə qalır. Odur ki, sizə bütün şəhid ailələri adından, öz adımdan təşəkkür, minnətdarlıq edirəm ki, siz bu cür qayğı ilə bizi əhatə edirsiniz. Allah sizi qorusun, devlətimizi, xalqımızı qorusun,
Bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı. Sizdən fəxr edirik. Allah sizi həmişə, həmişə qorusun. Sağ olun.